Ay dostlar, bu neçə gündür mən yoruldum, mən izah eləməkdən, mən deməkdən ki, əslində anlaşılmamazlıq olub, o bilərəkdən olmayıb. Mən gəldim bu günləri Nuray balamızın yanına, mən onu öpürəm, bağrıma basıram. Mənim Nurayla bax nə problemi ola bilər ki, mən Nurayı o formada çəkim və paylaşım. Heç bir onu paylaşan adam insafsız adam olar. Onu paylaşan adam nə bilim, yəni mən bizim də nəslimizdə Nuray kimi körpə uşağımız var. Bizim də belə balalarımız var. Allah kömək olsun. Mən Nuraya bax gəlmişəm burada dəstək olmağa. Sizdən də Nuraya dəstək olmağınızı istəyərəm, xahiş edirəm. Çünki bu gün gəlmişkən öyrəndim ki, Nuray balamızın da belində problem var. Nuray əməliyyat olunmalıdır və onun üçün də maddi imkanları çatmadığı üçün neçə vaxtdır Nuray problemlər yaşayır. Gəlin birləşək, Nuray balamıza dəstək olaq. O anlaşılmamazlığı da aradan götürək. Valla mənə deyilməyən da o qalmadı da qardaş. Nə olub? Mənim Nurayla yenə deyirəm, nə problemim olar? Maması da burdadır. İndi istəmədi düşsün. Maması, Bəli. məndən bir narazılığınız var. Yox, vallah narazılığım yoxdur. İlk öncə xoş gəlmisiniz. Olubdu da anlayışmazlıq olubdu. Mən də millətimdən xahiş edirəm ki, bir ana kimi, bir Azərbaycan qadını kimi ki, mənim evladım hər kəs bilir ki, anadan gəlmə qüsurlu uşaqdır. Dövlətimiz sağ olsun. Nurayıma dəstək olan qardaşlarım sağ olsun. Bəli. Onlara böyük minnətdarlığımı, təşəkkürümü bildirirəm. Halbuki bugünkü gündə də özü etiraf edir ki, mənlik burada bir iş olmayıbdı, quraşdırma olubdu. Bugünkü gündə də onun yanındadır. Allah canını sağ eləsin. Mən Sağ olun, çox sağ olun. Nuray. Xalqımdan xahiş edirəm, nəyisə qurlaşdırma eləməsinlər. Mən anayam, mən dünəndən özümə gələ bilmirəm. 2 dəfə də üstümə həkim gəlibdi. Bugünkü gündə amma gəldi, çox sağ olsun, var olsun. Siz də sağ olun. Yenə deyirəm, mən Nuray balanı çox istəyirəm. Nuray, öpürəm səni. Sən də məni öp. Canımsan, ürəyimsən. Deməli dostlar, belə bir kampaniya başladıq. Nurayın əməliyyatı üçün pul yığılır. Bax mən də dəstək oldum. Sizdən də, dostlarımdan da dəstəyi gözləyirəm. Tez zamanda o pul yığılsın, Nuray əməliyyat olsun və tez sağalsın. Həm Ay sağ ol, sən də mənim ürəyimsən. Öpürəm səni, hər şey əladır, narahat olmayın.